Baxırsınız ki, bax posyelin harasından idi, şkafın harasından idi. O ambarımızı and olsun Allaha, getdi yaşadan qonşunun yerindən getdik. Siz yaratdılar haqq içində də. Bircə meşəyim var idi, artıq mən deyim. 15 meşə zadımız var idi, sementimiz burada. Hamısını yuda apardı. Bir yekə kamaz qum idi. Balalarımın başı üçün, hamısı getdi. Qonşu o arayı belə bağlamışdı mı? Ora qonşunun bağlandığı yer idi. Onu su gəlirdi, bu iki aradan gəldi çəpərimizin başından. Gəlirdi, o semində dəyərdi. Ondan poselə dəyərdi. Poseldən çıxdı öylərə, qurukunu. Bax, indi gəlin ömüzə, baxın, bunu indi qartırmışıq, 20 gündür. 20 gün dağırın alım qartırmışıq, seldən sonra. Öylərimizə də elə kömək olmadı, suyunu çəkməyə xıma yatdı. Bax, budur, gəd göstər. Aidiyyəti orqanlardan köməklər olundu mu sizə? Dövlət tərəfindən? Hey, yox. Bircə $100 Almatadan verdilər. Bir də nə bilim, yardım gəlirdi, onu da oğlum acıq elədi, birdən götdü, birdən götürmədi. Pulumuz adı olmadı, bura açıq, getdi, kredit götdük. Kredi, 10 milyar kredit götdü, bura açıq idi, ora açıq idi, ördürdü. Bir də bax, bu xaladır, belə arxası üstə suyun üzündüydü. Bizim orada qartırmışıq, 400'ları verib. Xarab oldu Allah haqqı. Bunu da qardaşlarım padarka alıb gətir ki, paltarını yu. Bax, ayda, ömüz də bu dağını alın, bax. Bax, bax, bax. Atam, buraya doldu mu? Eləcə su da içine yatdı, traktor da gəlmədi. O aynalardan anır getdi su. Bax, aynalardan budur, bax, bax. Lafyani ağrı. İki tam xarici ağı bulunmak. Magram ise otağı biz imaşı cercirobit ağrıda. Vinç mehmare servis ravis. Mardu mi veram öğüptara. Ay meri eden tuyuklen Mosul'e bilme. İsa ki Mosul'u iğnen isa çazire bir adı numarada isa çazire zavida. Rahat o çay içerisiniz. Rahat sahibi mehmare bisu ravis. Tu mehmare bis kalçalyan gargıda. Kalk tümedir o da mehmare biyan. Ara. Ara bin ara. Ay suharamı tüyme da mehmare tramı gagit etat. Ara. Benim de dayak var usta. Hamıya ziyan olub. Ən çox da bu yolun üzərində olan evlərə çox ziyan olub. Kiminin taxılı getdi, kiminin ev əşyaları xarab oldu. Bizim də ki, hasarımız özünüz gördünüz nə vəziyyətdədir. Badvalımıza su doldu. Yəni biz deyilik. Bütün, bax bu cəmaat pis vəziyyətdə idi. İndi sağ olsunlar, yollarımız düzəlir. Çox sevinirik. Allah köməkləri olsun. Araba yardım olundu mu? Araba kömək olundu mu? Valla sağ olsunlar. Manollu uşaqlar gətirdilər, verdilər kənd cəmaatına. Ondan sonra qara çöplülər gətirdilər. APM məktəbinin uşaqları gətirdilər, verdilər. Yardım, produkt verdilər. Laqadexi meriyası köməkdarlıq elədi mi? Yox, hələ ondan köməklik görməmişik. Yəni, maddi yardım istəmişik, hələ heç bir köməklik yoxdur. Sağ olsun, amma uzaq yerlərdən, Azərbaycandan da yaxşı produkt gətirdilər, verdilər, cəmaata payladılar. Təbii fəlakətdən sonra sizə nəticə yoruldu mu? Yox, kömək yoruldu mu? Hamısı öz əlimin biləyindən qazanmışam. Mən hökumətdən bir manat pul mən görmədim. Biz gələn maraqlandılar mı ki, hansı problem var? Yox, yalnız bircə makaron zət gördüm, elə makaron zət gördüm. Artıq mənə bir qəfə, bir turba ala bilmirəm. Bax, bütün ömrüm boyu bütün dərməndə, həyat yoldaşımın bütün balalarını dərməndə zətdə kökürəm. Mənə heç bir dəstək olmadı. Bu daşqınlar artıq bizdə ilk dəfə olmayıb.
bunun kimi bir daşqın bir neçə il önce bu tərzdə bir fəlakət olmuşdu. Dedilər ki, artıq təmir işləri başlayıb kəndin yuxarı hissəsində, su hardan ki kəndə daxil olan bölgədə. Ancaq hər şey göz qabağındadır. Yəni buradayıq, heç bir şey, yəni texnika falan heç bir şey yoxdur hal-hazırda. Daşqınlar zamanı bəli, meriyadan yəni üzvlər falan gəlmişdi. Burada kəndə hansı ki kimə zərər dəyib, bu daşqınlar olan hissiyə, territoriyaya gələnlər olmuşdu, baxdılar, ölçüləri, pişdilər, danışdılar. Yardım hal-hazırda gördüyümüz qədərilə yalnız texnikalarladır, yolların təmiri falandır, kəndin içərisində hansı ki nəqliyyat vasitəsinin getməsi üçün məhdudiyyətlər vardı, onları aradan qaldırdılar. Bu tərzdə yardımlar olmuşdu hələlik və başqa tür produkt falan yardımlar olmuşdu, amma bu daha çox özəl qurumlar tərəfindən, təşkilatlar tərəfindən, gənclər tərəfindən təşkil olunmuşdu.